Birisi burada elbette ki Qərb öz qarşısına konkret sual qoymalıdır. Onlar nə istəyirlər? Əgər bölgədə sülh istəyirlərsə, sülhün yolu əlbəttə ki Ermənistana təzyiq etməkdən geçir və Ermənistanla Azərbaycan arasında kompromis versiya tapmaqdan ibarətdir. İndi onun şərtləri necə olacaq, hansı şərtlərlə tərəflər uzlaşacaqlar, əlbəttə ki bu prosesdə bəlli olacaq. Ancaq sülh üçün yeganə atlası addım məhz iki tərəfi uzlaşdırmaqdan geçir. Ancaq biz nə görürük? Biz bunun əksinə Ermənistanın kütləvi şəkildə silahlanmasını görürük. Yəni bir tərəfdən Ermənistandan demək olar ki, Fransadan fərqli silahlar göndərildi. Fransanın təkcə özündən yox, öz silahlarını göndərildi. Eyni zamanda Yunanistandan və başqa ölkələrlə İran üzərindən yenə biz Ermənistanın silahlandırmasını görürük. Hətta ən son Ermənistanda səfərdə olan Fransa yüksək rütbəli rəsmiləri açıq şəkildə bildirdilər ki, bəs bunlar Ermənistan hətta havada müdafiə sistemləri və raket kompleksləri də sata bilərlər. Yunanistan Müdafiə Naziri bu yaxınlarda açıqlama verdi ki, bəs biz özümüz dəmir qübbə bənzəri bir sistem yaradıq və bunu da Ermənistana verəcəyik. Əlbəttə ki, bütün bunlar narahat etməyə bilməz. Bundan başqa təxminən Ermənistan Azərbaycanla sərhəddə erməni mövqeyini gücləndirmək üçün 4 milyon dollardan artıq vəsaitin ayrılması ilə bağlı xəbərlər var. Eyni zamanda məsələn 5 aprel ilə bağlı bizim əsas etirazlarımız nədir? 5 aprel ilə bağlı Ermənistan-Azərbaycan sərhədində hərbi infrastrukturun yaradılması, deyək ki, orada möhkəmləndirilməsi ilə bağlı Azərbaycana qarşı Ermənistan sərhədində deyək ki, hərbi infrastruktur gücləndirilməsi ilə bağlı iddialar var bunlar. Deyək ki, Qərb tərəfindən təşkil olunacaq. Ermənistanın ordusunun yenidən təşkil olunması, eyni zamanda Ermənistanla birlikdə yenidən ABŞ və Fransanın hərbi təlimə keçirməsi məsələsi gündəmdədir. Avropa Sülhə Yardım Fondu adı ilə və ABŞ-dan fərqli fondların adı ilə Ermənistana 100 milyonlarla vəsaitin köçürülüb Ermənistanın yenidən silahlandırılması, militaristləşdirilməsi məsələsi var. Və bütün bunlar Azərbaycanı və Azərbaycan kimi də qonşu, qardaş, Azərbaycan strateji müttəfiq Türkiyəni narahat edir. Yəni, Azərbaycan haqlı olaraq bu sual ortaya çıxır ki, ya Qərbin burada həqiqət niyyəti sülhdürsə, niyə biz danışdığımız bütün bu məsələlər Ermənistan Qərbli Hərbi İttifaqından, Azərbaycan sərhədində hərbi infrastruktur qurmasından, Ermənistan orada silahlandırmasından, deyək ki, ən son uzaq mənzilli raketlər məsələn Ermənistan göndərilməsi planından. Yəni, bunlardan ibarət. Yəni, bunlar heç biri sülhə xidmət eləmir. Yəni, siz sülhə hazırlaşırsınızsa, o zaman Azərbaycanın sərhədə niyə 100 milyonlarla vəsait xərcləyərək hərbi infrastruktur qurursunuz və yaxud niyə Ermənistan ordusunu bu qədər müasirləşdirirsiniz? Niyə hərbi ittifak formalaşdırılır? Başqa bir məsələ də 5 aprel görüşünün inklüziv olmaması. Yəni, deyək ki, belə təklif ola bilər ki, bu görüşdə Azərbaycan da iştirak eləsin. Əgər bu həqiqətən sülhə xidmət edirsə, əməkdaşlıq xidmət edirsə, Azərbaycanı dəvət göndərə bilərdilər ki, məsələn, Azərbaycan da iştirak eləsin. Müzakirələrdə, əgər orada həqiqətən də sırf iqtisadi olacaqsa və deyəcəklərsə ki, məsələn, Ermənistanın iqtisadi vəziyyəti gərgindir. Deyək ki, Ermənistan müharibədən sonra içki ilə çıxıb, indi iqtisadiyyat hələ də özünə gəlməyib. Biz Ermənistanın iqtisadiyyatına bu qədər yatxım edəcəyik. Bəlkə ki, Azərbaycan da daha yaxşı təkliflərə çıxış edər ki, məsələn, nəqliyyat yollarının açılması, kommunikasiya yollarının açılması, daha sonra deyək ki, Ermənistanın da digər layihələrə cəlb olması və s. Bunlar da Ermənistan iqtisadi olaraq dividend yaradə biləcək məsələlərdir. Amma göründüyü kimi bu görüşü Azərbaycan çağırmayıblar və qarşı tərəfdə burada... Bu görüşə Azərbaycanı, üzr istəyirəm, çağırmayıblar dediniz və biz bu xüsusda Granada görüşünü xatırlayırıq və Granada görüşündə Azərbaycan getmədi. Çünki Azərbaycanın xeyrinə olmayan, bir növəsində maraqlarına xidmət etməyən bir sənədə imza atılacaqdı və Azərbaycan bu görüşə getməkdən imtina etdi. Sizin fikrinizcə bu dəfə, yəni aprelin 5-də keçiriləcək görüşə Azərbaycanı dəvət edə bilərdilərmi və Azərbaycan gedərdimi həmin görüşə? Biz bu görüşdən formatı fərqlidir. Granada görüşündə faktiki olaraq Qərb özü Ermənistanla bir plan cızmışdı və plana görə bu şərtlərlə Azərbaycanla Ermənistan sülh müqaviləsi imzalamalı idi. Azərbaycan bunu anladığı üçün o görüşə getmədi və burada da əsasən Brüsselin vasitəçi ilə keçirilən Brüssel formatından 5 tərəfli formata keçməyə çalışırlar. Yəni, Almaniya və Fransa əlavə olunmuşdu, daha əvvəllə Çinoda bunu elədilər. Azərbaycan deyək ki, mən bu görüşə qatılaram. Almaniya və Fransanın da deyək ki, Avropa İttifaqı Azərbaycan və Ermənistanla 3 tərəfli görüşü qatıb 5 tərəfli eləməsinə. Ancaq bu Brüssel formatını əvəz eləməməlidir. Bir Granada formatında faktiki olaraq bu formatı yenidən işə saldı və 5 tərəfli formatla Brüssel formatını əvəz eləməyə çalışdılar. Azərbaycan etirazı buna aid və burada da Fransa, Almaniya nisbətən neytral görünsə də yenə də Ermənistan mövqelərini müdafiə edir. Fransa açıq şəkildə Ermənistan mövqelərini müdafiə edir. Yəni, bu vasitəçilər Azərbaycan qanı eləmirdi. Azərbaycan dedi ki, ya burada
Türkiye ve başka ülkelerde olacak, eğer bu sayı artacaksa, yayılacak Brüksel olsun. İlk etiraz buna idi. Diğer etiraz ise onun ibarətdir ki, burada Azərbaycanın sülh müqaviləsini imzalamağa məcbur eləmək istəyirlər. Necə ki, Ermənistan rəhbərləri oraya getdi və təhqirli şəkildə Azərbaycanla ərazi bütövlüyünü tanıdığını və sülhə hazır olduğunu bəyan elədi. Faktiki qətnaməyə imza atdı. Və Azərbaycan isə sülh üçün şərtləri vardı. Yəni deyək ki, bizim ekslav kəndlər məsələsidir, deyilmiz demokrasiyadır, Naxçıvan maneəsi keçir məsələsi və s. Həm də orada Ermənistan xeyrinə bəzi bəndlər var idi, Qarabağ ermənilərinin qaytarılması və s. Və kimi. Bu məsələlər bizi orada, yəni narahat edir. Burada isə tərəflər deyir ki, əslində Azərbaycan bunun bu görüşün sırf Ermənistanı hərbi dəstək məqsədi olduğunu bilir və bizim etirazımız bunadır. Amma qarşı tərəf iddia edir ki, məsələn Anthony Blinken telefon zəngində prezidenti açıq şəkildə bildirib ki, bəs biz orada Ermənistana iqtisadi yardım eləyəcəyik, sadəcə iqtisadi məsələni görüşürük. O zaman biz də deyirik ki, burada əsas məsələ iqtisadi yardımdan gedirsə, sülhdən gedirsə, Azərbaycan da dəvət oluna bilər. Başqa ölkələr, Türkiyə də dəvət oluna bilər ki, Avropa İttifaqı ilə bu gün Azərbaycanın daha çox əlaqəsi var enerji sahəsində və elə bunu nəzərə alaraq söhbət Ursula von der Leyen'dən, Anthony Blinken'dən gedirsə, zaman-zaman Azərbaycan da həmin istiqamətdə bu şəxslərlə danışıqlar aparıb. Yəni, Azərbaycanın dəvət olunmaması artıq ağıllarda müəyyən suallar yaradır ki, burada bir anti-Azərbaycan mövqeyi də nümayiş etdiriləcək qismən, yoxsa necə? Dediyim kimi, əslində mənə elə gəlir ki, bizim yəqin ki, təhkəsli arxitekturasında da dövlətin bununla bağlı müəyyən məlumatlar var. Biz yəqin şəkildə bilirik ki, orada Ermənistanın gücləndirilməsi üçün, xüsusilə hərbi sahədə gücləndirilməsi üçün müəyyən adımlar atılacaq və bu görüş həddindən artıq göründüyü qədər Rusiyanın da narahat edir. Bu da elə onu demək əsas verir ki, yəqin ki, burada Ermənistanın hərbi cəhətdən təhlükəsizli çətirinə əlavə olunması hansı şəkildə və Ermənistanın hərbi qüdrətinin, hərbi gücünün artırılması istiqamətində addımlar var. Biz bunu yəqin bilirik. Ancaq qarşı tərəf bunu imtina edir, deyir ki, burada sadəcə sırf iqtisadi görüşdür, heç bir hərbi məqsəd daşımır. O zaman biz də açıq şəkildə mövqe ortaya qoyuruq ki, niyə onda daha inklüziv deyil? Yəni, Ermənistan iqtisadiyyatı, Ermənistan onsuz da blokada şəraitindədir. Bir tərəfdə Azərbaycan və Türkiyə münasibətləri gəlgindir. Diğer tərəfdə elə Qərblə münasibətləri görə, indi Rusiya ilə İrandır, onların münasibət gəlgindir. Tam blokada şəraitindədir. Eğer siz həqiqətən də Ermənistan Qərbə aparmaq istəyirsinizsə, necə ki, Gürcüstan Qərblə inteqrasiyanın yolu Türkiyə ilə Azərbaycanla müştəfi münasibətdən keçir, Ermənistan da belədir. Elə məsələn, orada Azərbaycanı da Türkiyəni də dəvət eləyərdilər. Məsələn, Türkiyə deyərdi ki, biz sərhədlərə çıxaq, gələcək Ermənistan iqtisadi inkişafı üçün Azərbaycan öz regional layihələrinə dəvət eləyərdi. Deyək ki, nəqli kommunikasiya xətlərinin açılması məsələn müzakirə olunardı. Ancaq istəsəvini ki, Avropa İttifaqı və ABŞ dünyanın iki ən böyük gücü mərkəzidir. Yəni, iqtisadi cəhətdən dünya iqtisadiyyatının 25% ABŞ 25% Avropa İttifaqıdır. Yəni dünyanın iqtisadiyyatının yarısı oradadır. Siyasi olaraq da, hərbi olaraq da ən böyük gücü mərkəzləri və dünyanın iki ən böyük gücü mərkəzi kiçik bir Ermənistanı masaya çağırıb üç tərəfli görüş keçirir və deyirlər ki, bunun nəticəsi odur ki, biz ona yardım eləmək istəyirik. Yardım eləmək istəyirsə bu fondlarla göndərində və s. Tura bəy, burada diqqət çəkən məqam ondan ibarətdir ki, bu gündə az öncə vurğuladığımız kimi Mövlüd Çavuşoğlu Azərbaycana gəldi və jurnalistlərə açıqlamasında deyib ki, Türk dövləti, Türk milləti olaraq hər zaman Azərbaycanın yanındayıq və bu fikirləri səsləndirən şəxs Türkiyənin NATO-dakı nümayəndə heyətinin rəhbəridir. Belə olan halda bu həm də verilən bir mesajdırmı? Yəni NATO-dakı nümayəndə, daha doğrusu rəhbər gəlir Azərbaycanda, biz bir daha Azərbaycanın yanındayıq, həm millət, həm dövlət olaraq fikrini irəli sürür. Bu həm də aprelin görüşü ilə 5-də keçiriləcək görüşlə bağlı verilən bir mesajdırmı? Bir sırf Türkiyə nöqtə nəzərindən, bəli, Türkiyə nöqtə nəzərindən bu aprelin 5 ilə bağlı verilən bir mesajdır. Çünki Türkiyə açıq şəkli göstərir ki, o Azərbaycanı tək qoymayacaq, yalnız qoymayacaq və əgər həqiqətən də Fransa indi Ermənistanla təhlükəsi və hərbi sahədə hərbi təlimə keçirəcəksə, ABŞ belə bir təlimə keçirəcəksə, Ermənistan kütləvişəli silahlandırılacaqlarsa, 100 milyonlarla, hətta milyarlarla dollar Ermənistanın silahlanmasını sərf edəcəklərsə və burada hədəf kimi Azərbaycan götürülübsə, Türkiyə burada Azərbaycanın yanında olacaq və deyək ki, Azərbaycana qarşı bu cür təxribatçı addımların, düşməncəsinə atılmış addımların atılmasına icazə verməyəcək. Türkiyənin mesajı bu istiqamətdədir. Amma digər tərəfdən düşünürəm ki, sırf burada Türkiyənin NATO ilə əlaqədar şəxsin seçilməsinin özü də simvolikdir. Çünki
Qərbdə, deyək ki, parlamentlərdə daha çox erməni lobbisinin, biz özünə tərəfdar topladığında erməni lobbisinin daha güclü olduğunu görürük. Məsələn, ABŞ-da, Kongresdə həmişə demək olar ki, erməni lobbisi güclü olur və həm Türkiyə, həm Azərbaycan problem yaradır. Amma tam əksinə, ABŞ-da həmişə Türkiyə ilə ən yaxın münasibətləri hərbi qana saxlayıb, Pentagon saxlayıb və ya NATO üzərindən olub. Eyni şəkildə Avropa İttifaqında da, biz məsələn, Avropa İttifaqının keçmiş baş nazirlərini tanıyırıq, hansı ki, baş nazir olduqları dönəmdə kifayət qədər anti-Türkiyə, kifayət qədər islamofob çıxışları ilə yadda qalıblar. Amma NATO baş katibi olduğu dövrlərdə hətta bu yaxınlarda yenə anti-Azərbaycan hərəkatına qoşulub bizim haqqımızda deyək ki, o xatırlı Ermənistan dostları məsələsi Qalaqasmusun belə. NATO baş katibi olduğu dövrlərdə məcbur olaraq Türkiyə nəzərə alırdı. Çünki Türkiyə NATO-nun ikinci ən böyük ordusudur və o pozisiya, o deyək ki, NATO rəhbərliyi özü məcbur edir ki, siz bütün bu balansı nəzərə alasınız. Və NATO rəhbərliyi ona görə bu məsələdə həmişə Azərbaycanın və Türkiyənin mövqeyini çox daha yaxın bir mövqe sərgiləyib. Hətta bu yaxınlarda NATO baş katibinin Azərbaycana səfəri var. Bundan əvvəl xatırlaşsa, Əfqanistan müharibəsini şərh edərkən NATO baş katibi açıq şəkildə bildirmişdi ki, burada cəmi 4 ölkə xüsusi rol oynandı. Yəni, ABŞ-dan başqa Böyük Britaniya, Türkiyə və Azərbaycanın adını çəkmişdi. Və Avropanın, bəli, və Avropa təhlükəsizlik məsələsini çəkmişdi çox qəribədir ki, onunla bağlı bir görüşü çəkmişdi. Bu, özü o deməkdir ki, yəni Avropa İttifaqının təhlükəsizliyini qoruyan əsas ölkələrlə bağlı bir danışıqda bu ölkələrdən ABŞ, onsuz da Avropada yerləşmiş, Böyük Britaniya Avropa İttifaqından çıxıb, Türkiyə İttifaqının üzvü deyil, Azərbaycan isə ümumiyyətlə demək olar ki, Avropa İttifaqı ilə hansısa bir hətta üzvlük məsələsi belə müzakirə eləmir. Ancaq bu ölkələr sonuna qədər NATO-da qol olub. Əslində bu, NATO daxilində Avropa İttifaqı üzv olmayan ölkələrin nə qədər xüsus çəkisinin olduğunu göstərən bir məsələdir. Düşünürəm ki, sırf bu minvalla NATO ilə münasibətlər Avropa Parlamentinin və ya ABŞ-da Kongresin anti-Azərbaycan, anti-Türkiyə və bəzən hətta islamofob mövqeyinə qarşı bir mübarizə vasitəsidir. Məhz bu istiqamətdə də Çavuşoğlunun Bakı səfəri, əslində NATO ilə əlaqəli şəxsin göndərilməsi, nə qədər deyək ki, o kongresmenlər, Avropa Parlamentində oturan parlamentarlar və s. erməni məsələsində hay-küy salsalar da sırf Ermənistan yararına qərarlar qəbul elətdirməyə, Ermənistan maliyyə dəstəyi və yaxud hərbi məsələdə Ermənistana deyək dəstəklə bağlı çıxışlar eləsələr də, hərbi qanad ən azından NATO və Pentagon bu məsələdə Türkiyənin mövqeyini bir kənara itələyə bilməz və eyni zamanda Türkiyənin vacib mövqeyini nəzərə almaq məcburiyyətindədir mənasını daşıyır mənə görə. Turab bəy, az öncə bu istiqamətdə danışdıq, amma Mövlüt Çavuşoğlunun digər bir açıqlaması da var. Zəngəzur dəhlizi ilə bağlı danışıb. Deyib ki, onsuz da biz Azərbaycanla müxtəlif istiqamətlərdə əməkdaşlıq edirik. Bu əməkdaşlığı da gücləndirəcəyik. Amma kənarda qalan Ermənistan var. Ermənistan özü istəməlidir ki, Zəngəzur dəhlizi açılsın. Bugün Zəngəzur dəhlizinin açılması ilə bağlı məsələ müzakirə olunur, amma real müstəvidə burada ümumiyyətlə bir danışıq yoxdur. Yəni ən azından hərəkətlilik yoxdur. Mövlüt Çavuşoğlu da deyir ki, Ermənistan bunda maraqlı olmalıdır. Türkiyənin bu məsələdə Zəngəzur dəhlizinin açılması məsələsində dəstəyi nədən ibarət ola bilər? Birisi burada açıq şəkildə ortada bir fakt var ki, Azərbaycan bu dəhlizin açılmasını istəyir. Çünki biz birbaşa Naxçıvana yol istəyirik, Naxçıvan üzərindən Türkiyə yol istəyirik. Eyni zamanda Azərbaycanın gələcək perspektivi baxışı bundan ibarətdir ki, biz Çindən Avropaya, Mərkəz Asiyadan Türkiyəyə və əksinə istiqamətlərdə gedən mal və xidmətlərin Azərbaycan üzərindən keçməsində maraqlıyıq. Və burada da bizə alternativ olaraq, Bakı Tiflis-Qarsa alternativ olaraq, bir də Bakı, deyək ki, Zəngəzur-Naxçıvan istiqaməti götürülə bilər. Və təsadüf deyək ki, məsələn, Azərbaycanın ümumdaxili məhsulunda təxminən 4%-dən 7% yüksəlib. Bu da əlbəttə neft sonrası era üçün, post-neft dövrü üçün çox mühüm bir əslində addımdır. Çünki biz faktik olaraq nefti, karbohidrogen yataqlarından əldə edəcəyimiz gəlirləri, məsələn, nəqliyyat, logistika və s. sahələri əldə etməyə yönəlirik. Və buna görə də bizim burada xüsusi əhəmiyyəti var. Bizim üçün olmazsa olmaz deyil. Yəni, Zəngəzur dəhlizi olmasa da Azərbaycan Bakı Tbilisi qarşı üzərindən öz mal xidmətlərini Türkiyə və Avropaya göndərə bilir. Faktik olaraq bilirsiniz, o dəmir yol xəttinin Gürcüstan ərazisində olan hissəsini hətta Azərbaycan tərəfi maliyyələşdirir. Digər tərəfdən deyək ki, biz İran üzərindən də müəyyən yük və xidmətlər daşıya bilər, amma Zəngəzur dəhlizi bunu daha da rahatlaşdıracaq və birbaşa Azərbaycan deyək ki, əhalisinin Naxçıvanla ölkənin digər ərazisi arasında sərbəst şəkildə keçiş gəlişini təmin edəcək. Bizim üçün bu vacibdir. Amma burada deyək ki, Azərbaycan sırf bu dəhliz olmadan belə iqtisadi layihələrin reallaşdırılmayana qədər. Ermənistan üçün isə bu əslində daha kritik önəmə sahibdir. Çünki Ermənistan, dediyim kimi, dörd tərəfdən blokadadır əslində. Əvvələ iki tərəfdən blokadadaydı, Azərbaycan və Türkiyə tərəfindən.
Gürcistan ve İran tərəfindən daha sərbəstdir. İndi qərblə yaxınlaşmaq, qərbi bölgəyə gətirmək, elə bayaq danışdığımız hərbi məsələlər ona gətirib çıxarıb ki, Rusiyada yuxarılarsı bağlayır, İran da Ermənistan artıq göz dağı verir, böyük hərtəfdən blokadaya düşür. Sən həqiqətən qərbə getmək istəyirsən, sənin yeganə çıxış yolun Türkiyə və Türkiyəsindən qərbə getməkdir. Baxın, bunu artıq qərbi daşı şəkildə anlayırlar. Bu yaxınlarda İravanda təhlükəsizlik məsələsi ilə bağlı bir görüş olmuşdu. Orada Polşalı bir siyasi analitik açıq şəkildə dedi. Dedi, təhlükəsiz olmaq istəyirsiniz, qərbə getmək istəyirsiniz. Türkiyənin üzərindən eləyin bunu. Sizi Türkiyə qorusun. Çünki başqa cür, yəni Ermənistan ortada ada kimi, bir, deyək ki, orada bir blokada şəraitində heç kəs gəlib Fransa və Almanya gəlib onu müdafiə edən deyil və yaxud ona NATO üçün keçid verən deyil. Bunu Ermənistan da anlamalıdır. Düşünün, Mövlüt Çavuşoğlu bu istiqamətdə deyir ki, bu blokadadan çıxmaq üçün və eyni zamanda artıq qərblə yaxınlaşdırsa, dediyim kimi, İran da bütün sərhədləri bağlayacaq Ermənistanla. Tamamilə blokadada qalmamaq üçün Türkiyə və Azərbaycan Ermənistan yerinə çıxışı oldu. Buna görə təkcə Zəngəzur bütün nəqliyyat kommunikasiya xətləri yaxınlaşmalıdır. Bu ölkələrlə münasibətlər normallaşdırmalıdır. Və əlbəttə ki, burada müəyyən fikirlərdə fərqlilik var. Məsələn, Ermənistan tərəfi deyir ki, biz Zəngəzur yolu açaq, ancaq özümüz nəzarət edirik. Orada Rusiya ilə bir konflikt var. Azərbaycan və Türkiyə üçün əslində yola kimi nəzarət eləməsinin əhəmiyyəti yoxdur. Bizim üçün əsas odur ki, yol açılsın, yəni pişiyinin rənginin əhəmiyyəti yoxdur. Deyir. Əsas odur ki, o istisna tutmağı bacarır ya yox. Bizim üçün bu daha əhəmiyyətlidir. Digər tərəfdən isə biz düşünürük ki, Ermənistan əgər həqiqətən qərb yolu tutacaqsa da belə, burada Azərbaycan və Türkiyə ehtiyacı var. Yox, əgər bu istiqamətdə irəliləməyəcəksə, o zaman yenə də Azərbaycanla Türkiyədə düşmən vəziyyəti qalmaq Ermənistan ziyanındadır. Bir də nəzərə alsaq ki, İran da Zəngəzur dəhlizinin açılmasına qarşıdır və xüsusilə İranla Ermənistan münasibətləri də həddindən artıq kəskinləşir. Düşünürəm ki, Ermənistanın Azərbaycan və Türkiyə ehtiyacı var. Paşinyan əslində bunu Tiflisdə etiraf eləmişdir, xatırlayırsınız.